Bismillahirrahmanirrahim. Assalamu alaykum, hörmətli görürmələr. İstiqlal gündəlik xəbərlərimizi görüşünlərini qarşı alımız. Mən Abdullah Yalqın. Proqramımızda vətənimiz Şərq Türkistan və dünya gün tərtibindəki ən mühim xəbərlərini huzurunuza sunumuz. Qənim sizə qıtanlar ekranımızda olsun. BDT-də Xitayının Şərq Türkistandakı cinayətlərə əyibləndi. Xitayının Şərq Türkistandakı cinayi qılmışlarını paş qılğan hər qandaq orqanğa qandaq təhdid selişidən qəti nəzər, Nyu-Yorkda ötküzülgən münbərdə Xitayının Uyğur xalqıya qaratqan cinayətləri kəskin əyibləndi. Zimistan Torunun bugünkü xəbərində bildirilishçə, aldınqı həftə Nyu-Yorkda ötküzülgən Birləşmiş Dövlətlər Təşkilatı ümumi yığınında 27 dövlət Xitayının hər xil təhdidigə pisənd qılmay, Xitayının Şərq Türkistandakı Uyğurlarğa qaratılğan kişilik hüquq dəfsendikilik qılmışını qattıq əyibləgən. Xitay tarixdən biri davam qılıb kəlginədək Xitayğa qarşı küçlər yalğan xəbər tarqatdı. Bununqa qət'i qarışdırış kərək dəb bildirilgan. Bildirilişçə, kişilik hüquq təşkilatları və bir türküm dövlətlər BDT-də Xitay haqqıda münbər təşkilləməkçi bolğan bolub, Xitayının BDT-dəki vəkilləri 14-cü sentyabr barlıq əza dövlətlərini agahlandırıb, qorqutuş vasitəsini qollanıb, məzkur yığılışqa qatnaşmaslıqqa çağırgan. Bu münbər Atlantik Okean Kengişinin strategiyelik dava türü, kişilik hüquqni közütüş təşkilatı və xalqara keçürüm təşkilatı tarafından uyuşturulgan bulup, münbərinin eçiliş xəbiri 31. august ilan kılıngan. BDT'nin Şərq Türkistan haqqıda ilan kılgan dokulatı təkidlengendiyin ki, məzgür münbərini təşkilləş qarar kılıngan. Məzgür dokulatda Xitayının Şərq Türkistanda kılgan və kılvatqan cinayi kılmışları irqi qırğın kılış və insaniyetki qarşı cinayi kılmışını təşkil kılıdı dəb bikitilgən idi. Amerika Jarishari Cinayişlar Ədliya İşxanısının baş əlçisi Betvan Şak münbərdə qılğan sözüdə BDT-nin Şərq Türkistan haqqıda elan qılğan dokulat məzmununun Jarishari Cinayişlar Ədliyəsinin başlanışı həm axırlışı deyilə bilməyidiganlığını bildirgan. O söz deyənə Uyğurlarının öz vətində beşidən keçirəyotqan ziyankeşlik qılış məsələsini təkşürüş kerakligini təkidləgan və xalqara cəmiyyətinin Xitayının cavabkarlığını sürüşdürüş tirişçanlığını alqışlab Şərq Türkistanda Uyğurlarğa qaratılğan kişilik hüquq dəfsendikiliginin davam qılıvatqanlıqını bildirgen. O sözünün ahir diyenə Xitay Şərq Türkistan xalqını 15 yıllık qamaq cəzası, müddəsiz qamaq cəzası beriş, xalqançı qolğa eliş, alaqıdır hüccətlərini müsadir qılış, normal hərəkətini çəkləş, kənkölemlik nazarat qılış, tuğutunu məcburi çəkləş və kənkölemdə məcburi əmgəki seliş qılmışlarının neçə yüz manlıqan Şərq Türkistan xalqıya təsir görüstüdüğallıqını Xitayının bu xil cinayi qılmışlarına tamaşıbın bulup qarab durmaslıq gerektiğini bildirgen. Münbər deyənə Germaniya Taşqı İşlər İşxanasının Asiya və Tinç Okean İşləri Direktori Peter Loffelhardt kişilik hüquqni tərəqqiyatın ayrım dəb qaraydıqan pozisiyanı əyibləb, kişilik hüquq bilən tərəqqiyat bir-birədən ayrılalmaydı. Xitay imza qoyğan xalqara qanunlarga bevasitə xilaflıq qılıb, iğir kişilik hüquq dəfsendikiliki qılmaqda. Xitayının kişilik hüquqni qoğdaş məcburiyeti bar. Biz Xitayının cinayi qılmışlarga hərgiz sükut qılmaslıqımız kerak degan. Filippin təhdidki qarımay Xitayğı can ilan qıldı. Filippin türlük təhdidlərgi qarımay Xitayının Cənubi Dənizdiki hükümrallıqıqı qarşı can ilan qıldı. Yarışarıdiki ən talaştartış buluvatqan sularının biri də qoşunlar otursidiki rekabət nahayti az uçuraydıqan toqunuşqa aylanğan bulup, CNN kanali bu vaqa yüzbərgən rayonni ən yeni çakmaq noxtisi edəb təsvirlidi. Amerika və Xitaydın ibarət dərəcədən taşqırı çoğun dövlətlər tutuşuvatqan rayon bolğan Cənubi Xitay dinizida 2023-cü ilə 2-ci ayda imzalanğan kilişim Cənubi Xitay dinizdiki tənponluqni özgərtgən bulup, Filippində Amerika armiyasiga 4 yeni bazı ekilgandan keyin Washingtonning Cənubi Deniz etrafında müdafiye kalkanı kuruldu. Cənubdaki Avustraliyanı, şimalda Japonya ve Koreyanı özçü alğan bu liniye Filippin'in katnışı bilen tamamlanğan idi ve neticede Amerika Xitayını her tarafından koruşu alğan idi. En sezgür meselesi bolğan Tayvan sebebiden Amerika bilenle emez, belki barlıq koşunlar bilen bu meselesi bolğan Xitay rejimi talaşlar tiçki suda kurgan süni arallarga nurgun herbi bazı ve ul əslahalarını uğrunlaştırgan bolsumu, Tayvan, Vietnam, Filippin, Malaysia ve Biruni Qatarlıq dövlətlərimi bu arallarda hüquq tələb qılıb gəlməkdə. Filippin bazı kilişimidən 2 ay keyin Amerika armiyası bilən mınlıqan əskər qatnaşqan manevri ötküzgən bolub, 12 min Amerika əskəri bu rayonga kirgən idi. Manevrdə Amerika uruş paraxotları özünü görüstüblə qalmay, Rusiya-Ukrayna uruşunun təqdirini özgərtgən, danlıq vətənpərvər başqurulduğan bomba və raketa sistemlərimi rəsmi oq etiş bilən həyvi görsətdi.
Xitoy qo'ygan laylama to'siqni Janubiy dengizdagi Filippinlik g'avvos pichoq bilan kesib tashlab, Xitoyga jang e'lon qilishi alohida diqqat qo'zg'agan bo'lib, xalqaro taratqular navbatda bu joyni yer sharidagi eng xatarli joy deb tasvirlamoqda. CNN kanalining xabar qilishicha, g'avvos Filippinning dengiz qirg'og'i muhofazat paroxotidan suvga sho'ng'igan bo'lib, strategik xadatash joylashgan bu rayon Filippinning Luzon orolining g'arbiga taxminan 200 km kelidi ekan. Filippinlik g'avvos oddiy maski bilan suvga sho'ng'ib, kichik pichoq bilan arg'amchini kesib to'siqni elayotgan. Manila hukumatı Xitoy dengiz qirg'og'i muhofazat atritining hafta oxirida o'rnatgan laylama to'siqlarining xalqaro qonunga xilofli qilganligini o'tirg'i qo'ydi. Bugun e'lon qilingan yeni bayonotda agar yeni to'siqlar o'rnatilsa, o'xshash qadamning tashlandiganligi ta'kidlandi. Xitoy rejimi bo'lsa, bu orolning xitoycha nomini qo'llangan rasmiy bayonotida qattiq ochiqlab chalva qilgan bo'lib, Fransiya axborot agentligi Xitoy tashqi ishlar ministrligining bayonotchisi Wang Wenbinning Xitoy Filippinni talashtirishdagi xodatashqi munosabatlik masala paydo qilmaslik haqida ogohlantirdi degan so'zini naql qilgan. Wang Wenbin yana Manila hukumatini ogohlantirib, ularga ig'vogarchilikdan saqlanishni tavsiya qilib, bildirganligini bildirgan. Fransiya axborot agentligining eskertishicha, Bajo de Masinluk orili 2012 yili Xitoy tarafidan tartib qilingan bo'lib, Xitoy cho'nqurug'ligi bilan bo'lgan orliqi 900 km keladi ekan. 2016 yili Gagadagi bir sud mahkamasi Xitoyning butkul rayonni talab qiladigan qonuniy asosi yo'q deb hukm qilib, Filippinni qo'llash qarori chiqargan bo'lsa-mu, ammo Xitoy hozirgacha u qarorni itirof qilmagan. Rusiya armiyasining havo mudofaa tizimini kuchaytirganligi ma'lum bo'lmoqda. Rusiya armiyasining havo mudofaa tizimi Sevastopol Belbek aerodromi atrofida Ukraina armiyasining bir boshqarilgan bombasini to'sib qoldi. Rusiya Suniy Hamra xabar agentligining bugungi xabarida bildirilishicha, shu yer vaqti 25 sentabr kechasida Sevastopol shahrining ma'muriy boshlig'i Rusiya armiyasining havo mudofaa tizimining Sevastopol Belbek aerodromi atrofida bir boshqarilgan bombani to'sib qolganligini bildirgan. Rusiya davlat mudofaa ministrligining yana bir uqtirishiga asoslanganda, Rusiya armiyasining havo mudofaa tizimi 25-sentabr kechasida Belgorod shtatida Ukrainaning 7 uchuvchisiz aeroplanini to'sib, Kursk oblastining havo bo'shlig'ida Ukrainaning hujum tipidagi 2 uchuvchisiz aeroplanini pachaqlab tashlagan. Ma'lum bo'lishicha, oldingi hafta Ukraina armiyasining Rossiyaning havo mudofaa tizimini bosib o'tganligi xabar qilingan bo'lsa-mu, biroq bu hafta Rossiyaning havo mudofaa kuchida o'zgarish bo'lgan. Amerika, Koreya va Yaponiya Shimoliy Koreya Rossiya hamkorligiga qarshi turishga kelishdi. Amerika, Janubiy Koreya va Yaponiya Rossiya bilan Shimoliy Koreyaning imzolangan qurol-yarog' kelishimiga qarshi qattiq tadbir qo'llanishni qaror qildi. Turkiya Avazi radiosi xabarida bildirilishicha, Janubiy Koreya tashqi ishlar ministrligi minister Park Jin-ning tunugun Nyu-Yorkda Yaponiya tashqi ishlar vaziri Kamikawa Yoko va Amerika tashqi ishlar ministri Antony Blinken bilan ko'rishganligini xabarladi. Ministerlar ko'rishda Shimoliy Koreya rahbari Kim Jong-unning Moskva bilan Pyongyang o'rtasida bir qurol-yarog kelishimi imzolanish ehtimolligidan andisha qilinayotgan bir paytda Rossiyani ziyorat qilib, prezident Vladimir Putin bilan ko'rishishi masalasini muzokara qilgan. Rossiya bilan Shimoliy Koreyaning harbiy hamkorligidan chuqur andisha qilayotganliklarini bildirgan ministerlar ikki davlat o'rtasida tuzilgusi bir qurol-yarog kelishimining Birlashgan Davlatlar Tashkiloti Xavfsizlik Kengashining qarorlariga xilof ekanligini aytib, ogohlantirdi. Durgan. Ministerlar Moskva bilan Pyongyang o'rtasidagi tuzilgusi qurol-yarog' kelishimiga qarshi qattiq tadbir qo'llanishni qaror qilganligini eskertishdi va uch ministerning dunyo jamoati bilan hamkorlik o'rnatib, BDTning qaroriga xiloflik qilib, rayon bexatarligiga yetkazilgan har qanday xavfga qarshi qat'iy kurash qiladiganliklarini va'da qilishgan. Kim Jong-un Rossiya prezidenti Putin bilan 13 sentabr Rossiyaning Amur rayonidagi Vostochniy kosmodromida ko'rishgan edi. Kim Jong-un bilan o'tkazgan suhbatiga unumlik deb baho bergan Putin o'zlarining rayon vaziyati va ikki davlat munosabati haqida fikr almashtirganliklarini bildirgan edi. Turkiya Gollandiyadagi Qur'oni Karimga hujum qilish qilmishini aybladi. Turkiya parlamenti boshlig'i Numan Qurtulmuş Turkiyaning Lahaydagi elchixonasi oldida Qur'oni Karimga qilingan hujumni aybladi.
Türkiye Avaz Radyosu haberde bildirilmişçe, Türkiye Parlamenti başlığı kurtulmuş özünün ictimai taratqı süpsedeki adresi de bayanat ilan kılıp, ben İslam düşmeni bir faşistinin Türkiye'nin Lahey'deki elçihanesi aldı da, mukaddes kitabımız Kur'an-ı Kerim'e karşı sadır kılgan kabih kılmışını nefretlenen halde ayıplayman. Demokratiya, baraverlik, kanun bilen idare kılış, itikat ve medeniyetlerge hürmet kılış katarlık, Avrupa'nı bir yerge cem kılganlıkı ilgiri sürülüvatkan prinsiplarının emeliyette iş, İslam ve Müslümanlar bilen münasebetlik bulganda nazardan saqıt kılınganlıkını, bu hıl iğvager kılmışlarga karıta garip ellerinin her daimkığa okşaşlı sükut kılışını yeni bir kıtım düşünüvatımız. Bu ekval Avrupa'nın kelgüsü üçün numus ve endişi kılarlık bir iştir, dedi. Türkiye bulut süpütümüz bilen biz bu kabih kılmışlarga devamlı karıştırımız. Bizning manevi kıymetlerimizni, Avrupa'daki yurttaşlarımızni, dindaşlarımızni, Avrupa'nın közleri aldıdı küçüyüvatkan faşizm ve İslam düşmanlıkıdan kogdaş irademiz kat'i. Onlarının nimelerini kılışıdan kat'i nazar insaniyet galibi kılıdı. Kur'an'ın nuri kıyamet kayın bulguca bütkül insaniyetki yetekçi buluşunu devamlaştırdı degen ifadelerini işletti. Hürmetli körmelerimiz, şuna kılıp bugünkü haberlerimiz müşerde ahırlaştı. Ertik programımızı görüşürüz. Aman boğayızlar. Esselamu aleyküm ve rahmetullah.